Bismillahirrahmanirrahim. Yer və göy neməti. Növbəti ayədə insanların Allaha şükür və ibadət etməsini səbəb ola biləcək digər nemətlərə toxunulmuşdu. Əvvəlcə yerin yaradılmasından söz açılır. O Allah ki, sizin üçün yer üzünü döşəmə kimi yaratdı. Kiçik tərpəniş hiss etmədən insanları öz üzərində daşıyaraq heyrətamiz bir şəkildə fəzada müxtəlif hərəkətlər edən yer kürəsi Allahın ən böyük nemətlərindən biridir. Onun hərəkət, istirahət, ev-eşik düzəltmək, bağlar salmaq kimi işlərə imkan verən cazibə qüvvəsi də başqa bir nemətdir. Heç düşünmüsünüzmü ki, əgər yerin cazibə qüvvəsi olmasaydı, bütün həyatımız bir göz qırpımında bir-birinə dəyərdi? Ayədə işlədilmiş döşəmə, yataq ifadəsi necə də gözəl ifadədir. O rahatlıq və arxayınlıq mənasını etibar etməklə yanaşı, isti və yumuşaq mənasını da özündə əks etdirir. İmam Zeynul Abidin əleyhissalam bu ayənin təfsirini verərkən yer haqqında belə buyurmuşdur. Allah-u Teala yeri sizin təbiət və bədənlərinizə uyğun yaratmışdı. Onu elə isti etməyib ki, sizi yandırsın. Elə soyuq da etməyib ki, sizi dondursun. Onu çox ətirli etməyib ki, ətrin tündlüyü beyinlərinizə pis təsir etsin. Pis qoxulu da etməyib ki, sizi narahat etsin. Onu su kimi etməyib ki, batasınız. Həddən artıq sərt etməyib ki, ev-eşik düzəltməkdə və ölülərinizi dəfn etməkdə aciz qalasınız. Bəli, Allah-u Teala yeri sizin üçün məhz bu cür döşəmə olaraq xəlq etmişdi. Biharul var, cild 57, səhifə 82. Daha sonra göy və ondan olan digər nemətlərə işarə edilir. Göyü isə başınızın üzərində tavan kimi yaratdı. Ayədəki ləkum ifadəsindən məlum olur ki, göy insanların xeyrini olaraq onların başı üzərində yaradılmışdı. Quranın başqa bir ayəsində bu mənaya açıq şəkildə toxunulmuşdu. Göyü mühafizə olunan bir tavan etdi. Ənbiya surəsi 32-ci ayə. Çağdaş dövrümüzdə yerin və göyün quruluşundan xəbərdar olan bəzi insanlar üçün bu ifadə bir qədər təəccüblü görünə bilər ki, bu tavan harada və hansı formadadır. Bu planetlərin soğan qabığı kimi bir-birinin üstündə yerləşməsini iddia edən Ptolemey nəzəriyyəsini təsdiqləmirmi? Lakin verəcəyimiz açıqlamadan sonra bu məsələyə tam aydınlıq gələcək. Səmə, göy sözü Quranda müxtəlif mənalarda işlədilmişdi. Onların hamısının arasındakı müştərək məna yuxarıda yerləşən şey mənasındadır. O mənalardan biri də bu ayədə işarə edilmiş hava qatıdır. Alimlərin dediyinə görə, yer kürəsinin tamamilə əhatə etmiş bu hava qatlarının qalınlığı bir neçə yüz kilometrlərlə ölçülür. Həmin qatların necə həyatı önəm daşıdığını düşünsək, onda göyün nə dərəcədə möhkəm tavan olduğunu anlayarıq. Billur tavana bənzəyən və canlılara həyat bəxş edən, həmçinin günəş şüalarının keçməsinə qətiyyən mane olmayan bu hava qatları eyni zamanda bir neçə metr qalınlığı olan polad bənddən qat-qat möhkəmdir. Əgər bu tavan olmasaydı, yer üzü həmişə dağınıq göy daşlarının hücumuna məruz qalar, insanların rahatlığı sözlü əsl mənasında pozulardı. Bir neçə 100 kilometr qalınlığındakı sıxılmış bu hava qatları yerə doğru gələn asteroidləri yerə düşməzdən qabaq yandırıb külə döndərir. Yalnız çox az sayda asteroid hava qatını keçə bilir. Bir çox kitablarda yer kürəsini əhatə etmiş hava qatının qalınlığının 100 kilometr olduğu qeyd edilmişdi. Çox güman ki, bu rəqəm havadakı molekulların bir-birinə yaxın olduğu yerə aiddir. Müasir dövrdə sübut etmişdir ki, hətta bir neçə 100 kilometrdə də hava molekulları bir-birindən pərakəndə şəkildə fəaliyyətdədir. Əgər sən də Quranı dərk edərək oxumaq istəyirsənsə, abunə ol və birlikdə öyrənək.